Sosyal mediada şərti olaraq tərtər işi adlandırılan sensasyon hadisələrin detalları açıqlandıqca sosial şəbəkələrdə tənqidlər də çoxalır. İşgəncələr əleyhinə Beynəlxalq Komitə tərtər işi ilə bağlı hesabat yayaraq Azərbaycanda hərbiçilərə verilən dəhşətli işgəncələrdən narahat olduğunu bəyan edib. Kanal 13 xəbər verir ki, işgəncə faktlarına görə ittiham olunan Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyev Günün Səsi infonun sorğusuna cavab verib. Hərbi prokuror bildirib ki, bu barədə iddiaları qəbul etmir. Mən bu iddiaları eşitmişəm, amma yalandır. Ümumiyyətlə hesab edirəm ki, bu nağıldır və kim danışırsa nağıl söyləyir. Saytın əməkdaşı konkret faktları hərbi prokurora xatırlatsa da, Xanlar Vəliyev mətbuat xidmətinə müraciət edin, geniş açıqlama alın deyərək telefonun dəstəyini asıb. Qeyd edək ki, 2017-ci ilin may ayında Baş Prokurorluq, Dövlət Təhlükəsizliyi Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi birgə bəyanat yayaraq bir qrup hərbiçinin Ermənistan xüsusi xidmət orqanlarının xeyrinə casusluq ittihamı ilə tutulduğunu bildirmişdi. Daha sonra həbs olanlardan bəzilərinə bəraət verildi. 25 nəfər uzun müddətli həbs cəzası aldı. Uzun müddətdir ki, sosial şəbəkələrdə həbs olunanlara dəhşətli işgəncələr verildiyi barədə fikirlər dolaşır. İttiham olunanlardan biri də hərbi prokuror Xanlar Vəliyevdir.